Salamu aleykum dostlar. Bugün sizə nəql edəcəyim hadisə Mədinə şəhərində olmuş çox gözəl, ibrətli bir hadisədir. Hazırsanız başlayaq. Amma öncə sizdən xahişim kanala abunə olub mənə dəstək olmağı unutmayın. Bu hadisə Həzrət Ömər radiyallahu anh vaxtında olmuşdu. Ədalət timsalı kimi tanınan Həzrət Ömər radiyallahu anh bir qrupla söhbət edərkən iki cavan oğlanın bir adamı qollarını tutaraq ona tərəf gətirdiyini görür. Nədir bu hal deyə onlardan soruşur. Ya Ömər, bu adam bizim atamızı öldürüb. Biz də ədalətin təcəllisi üçün onu tutub sizə gətirdik. Nə etmək lazımsa onun edilməsini istəyirik. Cavanların atasını öldürən şəxs məhkəməyə çıxarılır. Həzrət Ömər öz də bu məhkəmədə iştirak edirdi. Adama gənclərin dediklərini duydun. Söylənənlər doğrumu? Əgər doğrudursa, sənə deyəcəklərin nələr deyə adamdan soruşur. O gənc adam bu söylənilərə ehtiraz etmir. Onların söylədiklərinin doğru olduğunu, amma onu da deyəcəklərin olduğunu deyərək danışmağa izin alır. Mən başqa bir kənddə yaşayıram. Buraya Mədinə şəhərinə Əfəndimiz sallallahu aleyhi və səlləmin qəbrini ziyarət etməyə gəldim. Mədinə ətrafına gəldiyimdə dəstəmaz almaq və dincəlmək üçün uyğun bir yer seçib bir xurma bağının yanında durdum. Dəstəmaz alarkən birdən baxdım ki, atım xurma ağaclarına uzanmış və yeməyə çalışarkən ağacın bir neçə budağını qırmışdı. Yəni, ağacı ziyan vurmuşdu. Buna mane olmaq üçün atımın olduğu yerə qaçaraq gəldim və bu zaman qarşı tərəfdən yaşlı bir adam mənə qarşı qışqıraraq gəlirdi və mənə heç bir şey sormadan, mənim danışmağıma da fürsət vermədən əlindəki böyük bir daşı atıma vurdu və at oradaca öldü. Atımı çox sevirdim. Ondan başqa da miniyim yox idi. Və o yaşlı adam atımı heç uğruna öldürmüşdü. Özümü saxlaya bilmədim. Və həmin daşla yaşlı adamı vurdum. Adam da orada da canını verdi. Təbii ki, bu hadisəyə çox üzüldüm. Az bir əsəbi vəziyyətdə etdim bunu. Və bir adamın ölümünə səbəb oldum. Həmin bu yaşlı adamın kim olduğunu araşdırdım. Ailəsini tapıb uşaqlarının olmuş hadisəni nəql elədim. Yəni, qaçmadım. Qaçmaq istəsəydim, qaçardım. Amma mən Allaha və axirət gününə inanmış biriyəm. Cəzam nə isə çəkməyə hazıram. İlahi ədalət nə isə onu edin, ey Ömər. Adamın dedikləri məhkəmədə olan hər kəsdə təəccüb doğurmuşdu. Amma hökm nə isə olunmalı idi. Ataları ölən gənclər heç nə ilə razı olmurlar və qisas edilməsini istədilər. Beləcə bir adam edam olunacaqdı. Gənc ehtiraz etmədi, həyəcanlanmadı və soyuqqanlı bir şəkildə hökmə razı oldu. Yalnız bir xahişim var deyərək Həzrət Ömər radiyallahu anh baxaraq sözlərini davam etdi. Mənim baxdığım bir yetim var, ona veriləcək qızılların var və bu qızıllar o yetimin gələcəyidir. Onları həyətimdə torpağa bastırmışam və məndən başqa onların yerini heç kim bilmir. Əgər mənə üç gün icazə versəniz, o qızılları o yetimə təslim edərəm və beləcə həm o yetim gələcəyini qurar. Mən də əmanəti təslim etmiş olaram. Həzrət Ömər radiyallahu anh bu anda sənə necə üç gün icazə verə bilərik ki? Sən bir günahkarsan, edam olmayacaqsan, qaçıb getməyəcəyinə necə inana bilərik? Deyə Gəncə səsləndi. Gənc adam qaçmayacağına, geri dönəcəyinə əminlər etdi, amma faydası olmadı. O zaman Həzrət Ömər yerinə bir nəfər zamin tapıb qoyandan sonra gedə biləcəyini söylədi. Adam orada heç kimi tanımırdı. Ona görə də öz yerinə qoyacaq biri də yox idi. Son çarə olaraq oradakı insanlara dönüb baxdı və gözü onların içindən Həzrət Əbu Zər radiyallahu anhına sataşdı və mənə o zamin dura bilər deyə söylədi. Adam Həzrət Əbu Zəri tanımırdı. Həzrət Ömər çaşınlıq içində Əbu Zərə dönərək, ey Əbu Zər, nə deyirsən, zaminliyi qəbul edirsənmi deyə ondan soruşdu. Əbu Zər radiyallahu anh heç tərəddüd etmədən bu adama inanıram və zamin olduğunu söylədi. Həmin gənci sərbəst buraxdılar. Bu hadisə bütün şəhərə yayılmışdı. Hamı bunlardan danışırdı. Adam gəlməsə o böyük insan, sahabi Əbu Zər radiyallahu anh edam ediləcəkdi. Bir gün keçdi, iki gün keçdi, gələn gedən olmadı. Görəsən, sözünü tutacaqmı deyə hamı danışırdı. Üçüncü gün günorta vaxtlarında artıq gəlməz bu adam deyə insanlar danışmağa başladılar. Ölən yaşlı adamın oğulları ya Əbu Zər, zamin durduğun adam görünmədi. Kim olduğunu bilmədiyin bir adam üçün niyə zamin durdun?
Adam ölümdən qaçdı və heç geri dönərmi deyə suallar verirdi. Həzrət Ömər radiyallahu anh, ey Əbu Zər, əgər adam gəlməsə, qisas əmri yerinə yetiriləcək və edam olunacaqsan deyə ona xəbər yolladı. Beləcə axşam oldu. Hər kəsin üzündə bir kədər var idi. Əbu Zər radiyallahu anh hamı çox sevirdi. Bütün Mədinə çalaxalanırdı. Hamının gözü yollarda qalmışdı. Elə bu vaxtlarda Mədinənin girişindən bir adamın qaçaraq gəldiyi göründü. Adam qantər içində idi və həmin bu adam edam olunacaq adam idi. Həzrət Ömər radiyallahu anh ona edam ediləcəyini bilərək, niyə gəldin deyə soruşdu. Adam heç tərəddüd etmədən cavab verdi ki, əlbəttə gələcəkdim. Mənim üçün Əbu Zər edam ölümünü gözə aldı. Müsəlmanlar arasında əhdə vəfa qalmamış sözünü söylətməm dedi. Həzrət Ömər Əbu Zər radiyallahu anh dönərək, tanımadığım bir adam üçün nədən zamin durdun? Bu zaminlik sənin sonunu gətirə bilərdi dedi. Əbu Zər radiyallahu anh, əlbəttə zamin duracaqdım. Mən müsəlmanlar arasında güvən qalmamış sözünü dedirtə bilməzdim deyərək cavab verdi. Gözlər ölən adamın uşaqlarına çevrilmişdi. Hamı onların nə deyəcəyini maraqla gözləyirdi. Ya Ömər, biz atamızın qatilini əhv etdik dedilər. Niyə deyərək Həzrət Ömər soruşdu. Hadisə bir qəza olaraq olduğu, adamın da peşmançılığı bəlli idi. Biz də müsəlmanlar arasında mərhəmət qalmamış sözlərinin deyilməsinə razı ola bilməzdik, dedilər. Və beləcə həmin insan əhv olundu. Allah rəhmət etsin o böyük insanlara. Bax belə dostlar, bugünlük məndən bu qədər. Növbəti videolarda görüşənədək. Allaha əmanət olun.